Azərbaycan Xarici İşlər Naziri Türkiyədə avtobus qəzasında həlak olanlarla bağlı başsağlığı verib. Diplomatik korpus bununla bağlı Twitter'da paylaşım edib. Qardaş Türkiyənin Diyarbəkir vilayətindən Bodruma gedən sərnişin avtobusunun qəzaya uğraması nəticəsində 8 nəfərin həlak olması, 35 nəfərin isə yaralanması xəbəri bizi kədərləndirdi. Allahdan həlak olanlara rəhmət, yaralananlara şəfa diləyirik. Azərbaycan hər zaman qardaş Türkiyənin yanındadır, deyə başsağlığında bildirilir. Xatırladaq ki, Diyarbəkirdən Bodruma gedən sərnişin avtobusu Afyon Karahisarın Dinar Haydarlı yaşayış məntiqəsi yaxınlığında aşıb. Qəza nəticəsində 8 nəfər ölüb, 35 nəfər yaralanıb.